Kanalımıza müraciət edən birinci Qarabağ müharibəsi qazisi Valeh Baxşıyev bildirir ki, o illərdir ki, kirayədə yaşayır. Deyir ki, müraciət etdiyi qurumlar məsələni bir-birinə yönləndirir və nəticədə o hələ də evsizdir. Xəstə olduğunu və dərmanlar sayəsində yaşadığını bildirən vətəndaşın daha ətraflı öz dilindən işitək. Birinci vətən müharibəsi Qarabağ 50. Könüllü olaraq getmişəm döyüşə və sona da yəni döyüşdə yaxşı iştirak eləmişəm və yaralanmışam. Böyük hünərim olub, adıma kitab tərtib ediblər. İndi hal-hazırda haqsızlığa məruz qalmışam. Sosial müdafiə, Əmək və Sosial Müdafiə Nazirliyi tərəfindən mən haqsızlığa məruz qalmışam. 20 ildir kirələrdə yaşayıram. Məni evlə təmin etmirlər, alladırlar və 100 cürə bahanələr ortaya çıxardılar. Deyirlər ki, sən icrabatçısın, yəni Bərdə rayonu icrabatçısı İsayev Vidadi deyir ki, mənə deyir ki, sənədlərimi gec göndərib onlar üçün. Ancaq o da mənə rəsmi kağız məlumatlandırıb ki, göndərib ki, biz sizi birincilik olaraq növbəliyə almışıq. Bunu dəfələrlə mənə şəxsən özü təqdim edibdir, göndəribdir və mən də onu nazirliklərə, hər bir quruma göstərmişəm və bununla bağlı mən hörmətli Mehriban xanımın da qəbulunu oldum. Özü də 4 dəfə orada da müraciətimdə bildirdim ki, hal-hazırda vəziyyət belədir. Mənim iş qabiliyyətim yoxdur, təmiz yoxdur. Əlilliyimdən də bağlı, mənim səhhətimdə də yol vermir ki, mən yeriməyə imkan tapım. Bax, budur. Hər ayda 300-400 manatlıq mən dəvə dərman alıram. Dəvə dərmanla yaşayıram. Bax, bunu şəxsən, mən fısqırtmasaz nəfəs ala bilmərəm, yaşaya bilmərəm. Gündə 3 dəfə mən bundan 53 manatdır bir dənəsi. 2 ədəd həftədə 10 gündən bir 106 manat, 100 manat mən bunlara təkcə bunlara verirəm. Budur mənim dəvə dərmanım. Yaşadığım budur mənim. Nəfəs aldığım budur. Həkimlər diaqnoz verib ki, onlar ki 1 il, onlar ki 6 ay, onlar ki yəni 1 ay. Yəni siz qonaqsız bu həyatda. Ciyarımı demək olar ki, qutarıb, yarısı yoxdur, tam necə deyirlər, sonudur, səhədimlə bağlı heç gəzməyə imkanım yoxdur. Çox-çox xaş edirəm, bunu məni nəzərə alıb, məni nəzərə alıb, məni bizə dənə xaşım, arzum odur ki, məni evlə təmin etsinlər. Hamı kimi mən də bilərəm ki, mənim də cənazəm evindən çıxar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.